Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çiyələkli, kəsmikli, umaclı piroq hazırlamışam və bunun hazırlanmasını sizinlə paylaşıram. Piroq üçün 300 qram çiyələk götürüb təmiz yumuşam. Video çox vaxt aparmasın deyə çiyələyin doğrama hissəsini çəkməmişəm, xırda-xırda doğrayıram. Doğradığım çiyələkləri ərzaq qabına boşaldıram. Üzərinə 2 xörək qaşığı şəkər tozu, 1 çay qaşığı qarğıdalı nişastası əlavə edirəm. Bunları yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra qoyuram bir kənara, digər ərzaqları hazırlayıram. Başqa bir ərzaq qabına 200 ml stəkanla 3 stəkan ələnmiş un əlavə edirəm. Üzərinə 1 çimdik duz, bir paket şəkərli vanil əlavə edirəm, bir paket də qabartma tozu. 100 qram kərə yağını xırda-xırda doğramışam. Yağ otaq temperaturunda olmalıdır. Onu da qaba əlavə edirəm. Əlimdən ovuşduraraq uma çalına gətirirəm. İstəyə görə kərə yağını margarinlə də əvəz eləmək olar. Yağla un qarışımını əlimdən yaxşı-yaxşı ovuşdururam. Piroq üçün 3 ədəd yumurtanın ağını sarısından ayırmışam. Yumurta sarısına 4 xörək qaşığı şəkər tozu əlavə edirəm. Bunları qaşıqla yaxşı-yaxşı qarışdırıram. Qeyd edeyim ki, ərzaqlar otaq temperaturunda olmalıdır. Qarışdırandan sonra yumurtalı qarışımı umacın üstünə boşaldıram hamısını. Ələ yapışdığı üçün əvvəlcə biraz qaşıqla qarışdırıram. Sonra əlimdən umacı yumurtalı qarışımdan ovuşdurub yumurtalı umac hazırlayıram. Piroq üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə qeyd etmişəm. Oradan da baxıb faydalana bilərsiniz. Piroqu bişirəcəyim formanın içərisinə yağlı kağız sərmişəm. Hazırladığım umacın 3-də 2 hissəsini formaya boşaldıram. Bir hissəsini üzəri üçün saxlayıram. Formaya boşaltdığım umacı videoda göstərdiyim kimi əlimdən üstündən basıraraq formanın içinə yayıram. Umacı formanın kənarlarına doğru əlimlə sıxaraq 2-3 barmaq hündürlüyündə qaldırıram. Umacı formanın içinə yayıb qoyuram bir kənara. Ayırmış olduğum 3 ədəd yumurta ağının üzərinə 1 çimdik tuz əlavə edirəm. 5 xörək qaşığı şəkər tozu. Mikserlə qarışdırıram. Mikserlə tam ağarıb qatılaşana qədər yaxşı-yaxşı qarışdırıram. Gördüyünüz kimi bezim artıq hazırdır. Qabı çevirəndə əgər axmırsa, deməli çox yaxşı alınır. Qaba bir paketdə vanil əlavə edirəm. 200 qram duzsuz kəsmik əlavə edirəm. Kəsmiyi xama ilə də əvəz eləmək olar. Bir xörək qaşığı da qarğıdalı nişastası. Bunları da mikserlə krem halına gələnə qədər qarışdırıram. Qolar. Kremi də hazırlayandan sonra piroqu hazırlayıram. Çiyələk artıq öz şirəsini bıraxıb, şirəsi ilə bir yerdə hazırladığım formaya əlavə edib formanın içinə yayıram. Hamısını yayandan sonra 2-3 yemək qaşığı qədər şirəsindən saxlayıram. Onu kremə əlavə edəcəm. Və ardından hazırladığım kremin hamısını çiyələyin üstündən formaya boşaldıram. Ayırmış olduğum çiyələk şirəsini kremin üstündən əlavə edirəm, üstünə yayıram. Sonda ayırmış olduğum yumurtalı umacın hamısını kremin üstündən səpirəm. Hər yerini örtəcək şəkildə kremin üstündən yayıram. Bu şəkildə hazırlayandan sonra öncədən qızdırdığım 180 dərəcəlik sobada 35-40 dəqiqə bişirirəm. Piroq artıq bişib hazırdır. Sobadan çıxartmışam. Tam soyuyandan sonra qəlibdən çıxardıram. Piroqum artıq hazırdır. Kəsək görək necə alınıb. Çiyələkli, umaclı, çizdik dadında çox dadlı bir piroq alınıb. Siz də hazırlayın. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm.
Videomuzu beğenmeyi, eğer abone değilsinizse abone olmayı unutmayın. Sağ olun, yeni videolarda görüşene dek.